Heç istəməzdim mən Hüseynimdən ayrılan, amma fələk zaman elə gətirdi ki, məni qardaşımdan ayrılır. Mən düzdür Mədinəliyəm, Mədinədənəm, amma Hüseyin ki Kərbəladadır, mən də Kərbəlalıyam. Amma İmam Hüseyin Aleyhisselatü Vesselam'ın boyunda bir hakkı var. Həmin bundan ibarətdir ki, əsrlər, körpə balaları gələ aparıb əmanət çatdıraraq. Amma ya İmam Hüseyin Allah'ından xahiş var, sən mənim imamımsan, mənim rəhbərimsən, sən də bir dənə xahişin isməklidir ki. Ola bilər, ömür mənə vəfa edilməz. Burada Mədinəyə qayıtsan, sonra İmam Hüseynin ziyarəti mənə nəsib olmaz. Səndən bir dənə xahişin və ricam istəklidir ki, imkan varsa bizi bir də dövdülər Kərbəlaya. Bizi bir də dövdülər Kərbəlaya, gedək ki, ağamız İmam Hüseynin mübarək məzarını ziyarət edəyək. Gedək ki, o istiqumlar üstümüzdə qolları düşən, uca boy Əbəlfəz ağamızı ziyarət edəyək. İmam Zeynəl abinin Aleyhisselatü Vesselam buyurdu ki, sən o qədər müsibətlər görmüşsən, sən o qədər bəlalar görmüşsən, sən Kərbəlaya daxil olsan, yenidən sənin üçün Kərbəlaya baş verəcəkdir. Xanım Zeynəb Səlamları Kərbəlaya daxil olandan sonra gözüm baxdı, gördü ki, daha Pərvərdigar alam, sağında bir qəbrim, solunda bir qəbrim. Biri Əbəlfəz ağamında, biri İmam Hüseyin Aleyhisselatü Vesselam'ın bu söz onun yanına düşdü. Bunu da deyirəm, bəs eləyirəm, qardaşıma gəl, istəsin nəsə demək deyilsin. Əbəlfəz ağa aşırı günü gəldi, xanım Zeynəbə dedi ki, ya Zeynəb, sabah bizim bütün cavablarımız öləcək. Bütün canlılarımıza, övladlarımıza ağlayan olacaq, amma mənim ahım ömürlərim burada yoxdur, mənə ağlayan olmayacaq. Hanım Zeynəb Səlamları ona buyurdu ki, dedi, canım sən efəndə olsun, qəm yemə. Əgər ömürlərin yoxdursa, burada sənə mən özüm ağlayaram. Hüseynə nə qədər ağlasam, sənə də o qədər ağlayaram. O söz onun yadına düşdü. Bir Kərbəlada yaxlaşıb bir İmam Hüseyin Aleyhisselatü Vesselam'ın mübarək qəbri üstündə biraz hönkür ağlayırdı. Ondan sonra gəlib dizləri qoyurdu Həzreti Əbəlfəz ağamın mübarək qəbri üstündə. Onun üçün də oxşama deyirdi, ağlama deyirdi, sızıldayırdı ki, sənə söz vermişdim ki, Ümmülbəlini burada olmasa da mən sənin üçün həm Ümmülbəlini əvəz edərəm, həm də anam Fatimə-i Zəhranı əvəz edərəm. Esselamu aleyke ya Ebu Abdullah. Esselamu aleyke ya Ebne Resulullah. Esselamu aleyke ya Şəhid Kərbəlaya. İlahi Pərvərdigar alam. Həzreti Xanım Zeynəb Səlamları Hanımın dərdinə şərik olduq, qəbinə müskəsinə şərik olduq. Əzadlarımızı bizlərdən dərəcə ali şəkildə qəbul eyle. İlahi bu əzizlərimə Həzreti İmam Hüseyin Aleyhisselatü Vesselam'ın ziyarətini nəsib eyle. Pərvərdigar alam Xanım Zeynəb Səlamları Hanımın ziyarətini əzizlərimizə nəsib eyle. İlahi ömrümüzün, nəfəsimizin son anına qədər bizlərimizin qəlbində Həzreti İmam Hüseyinə olan sevgili və məhəbbətimiz mədimizdən alma gələr. İlahi İzzəti və Cəlallıqan veririk, dünya durduqca İmam Hüseyin məktəbini, buna xidmət edənləri, onun üçün əzadarlıq edənləri yerin göyün bəlasından hifz eyləyilər. İzzəti və Cəlallıqan veririk, ya Rəbbəl aləmin, bizləri dəvamanın məclisində xidmət edənlərdən, ona əzadarlıq edənlərdən, onun üçün yas saxlayanlardan qərar verir. İlahi zamanlasımızın qəlbi bağlarında çox ağlayır, çox sızıldayır. Onun ziyarət nahiyyədə söylədiyi bəzi kəlamlar var, deyir ki, məni yandıran budur ki, siz o Kərbəla çölündən Şam'a qədər aparanda nə müsibətlər, nə bəlalar görmüsünüz ha. Əgər ixtiyarında icazə olsun, nəbiyən nəhliyyə bədələn dəmri dumu'i dəmə. Əgər imkan olsa ki, mən sizin üçün göz yaşlarından savayına qan ağlayardım belə. Allah bu gözlər ki, qəmgin oldu İmam Hüseyinə ağladı, qiyamət günündə onları ağlatma günə. İlahi bu mütəvaziyəli məclislərimizi bizlərdən dərəcə adi şəkildə qəbul eyle. Müşkülü olan bütün əzizlərimizin müşküllərini həll eyle. Çətinlikdə və sıxıntıda olan bütün mömin-möminatların çətinlikləri və sıxıntılarını həll eyle. Borcu olan bütün mömin-möminatların borclarına əda eyle. Ruzi vaxtından çətinlik çəkənlərə bir minnət, halal ruzi nəsib eyle. Övlad fərağında olanlara sadiq və sağlam övladlar nəsib eyle. Evlənmək vaxtından çətinlik çəkən sübhətlərimizə gözəl ailə həyatı nəsib eyle. Dünyadan köçənlərimizə qəriqi rəhmət eyle. Qalanlarımıza can sağlığı əta eyle. Şəhidlərimizi də Kərbəla şəhidlərindən məşhur eyle. Zamanla sağımızın gəlişindən inşallah dünya məzunlarının qəlblərinə nicat bəxş eyle. Allah'ın bizlər dualarının gəlişində İmam Hüseynin əzalarını Quran bəndələrdən qərar verir. Dualarımızı müstəcablar, günahlarımızın əfqədən olmasına xatir. Bu məclisimizin
bu mavi şəkildə qəbuliyyətinə hər kimin də nə niyyəti var, niyyətlərin, hacətlərin rəvasına Muhammed Ali Muhammed'e 3 tane nurani salavat verelim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Kimdi Zeynep bu sarı laşkeri serbestte
Şimdi Zeynep Uregi Cebri zamanında hasta ağlar akıbet Şam-ı felek Gitti onu can usta Ura baba ve vatenin oldu celali vatan Can verende bile söylerdi şehit kefenimizi Üzerime senin damen ellerde kalan Zeynep'le Hazır sitemeler zarar Zeynep'le Kanlı bir ahır düşmenler alar Zeynep'le Üzerlerine vay kardeş Kâmeti bari musibetlere yan Zeynep'le Kâmeti bari musibetlere yan Zeynep'le Başıma gemçitleyen Zeynep'le vay kardeş Hayalim olmuyor Hüseyin sana kurban Hüseyin kızların gemlerinin canını aldı Hüseyin köş bileydin kardeş ne günlere kaldı Hüseyin andolsun nenenzeye senelerden sonra bir günde kocaldın kardeş Geceler Allah uşağım Hüseyin sana oldum Geceler ağlamışam Hüseyin Ben sana oldum Hüseyin Gemçin altında Hüseyin vay demişam Kızlarına ya Hüseyin Mücadele ya Hüseyin Ya Hüseyin Ben Zeynep'im ömrümde gül körme Ben Zeynep'im ömrümde gül görmedim Dirilikte sefa gülü dermedim Can üstte kardeşin sürdü yandın Dudağına bir içim su vermedin ya Ya Aziz Zahra Ben Zeynep'im Açmaram başları Hüseyin garası Ben açmaram baştan Hüseyin garası Göstermem yüreğimin yarası Kufeliler başıma kül dökmüyor Nenem Zehra yoktu Yusuf Darası yarim Ya Aziz Zehra Zeynep'in gamzede başa Karabağlar bu gece Sünnet eder Zemzem ağlar bu gece Zeynep'in Gamzede boşar Karabağlar bu gece Nene Yasin dediler Zemzem ağlar bu gece Ahuma Beyla Ya Resulallah Can verir Zehra Ya Resulallah Ağla Beyla Ya Resulallah Can verir Zehra Ya Resulallah Can verir Zehra Ya Resulallah Zeynep'in gamzede başa Karabağlar bu gece Nene Yasin dediler Zemzem ağlar bu gece Zeynep'in gamzede boşa Karabağlar
ağlar bu gece. Nene Yasin eder zemzeme ağlar bu gece. Ah Leyla Ya Resulallah, can verip Zehra. Ya Resulallah, ah Leyla. Ya Resulallah, can verip Zehra. Ya Resulallah, Ya Sinesi tenge gelip derdini mismadili Kese görglan için yâri bakar bu gece Nene Yasin derdi zemzem ağlar bu gece Ah Leyla Ya Resulallah, can verip Zehra. Ya Resulallah, Ya Leyla. Ya Resulallah, can verip can verip Zehra. Ya Resulallah can verip Zehra. Ya Resulallah, Allah tütüye bağ-ı ezanı kesilipdir nefesi özünden dir azad eder imdad eylesi tütüye bağ-ı ezanı kesilipdir nefesi özünden dir azad eder imdad eylesi Yatınay ahli Medine, yatınay ahli Medine Daha yok nane sesi, yumulup birbirine değil O dudaklar bu gece Allah Leyla Ya Resulallah, can verin